Amerika'nın Orbital Sciences Corporation şirketi kosmik turistler için ilk defa otel inşa edeceği barədə planlarını açıklayıp. Hele plan de. Təxminən 2026-cı ildə hazır olar. Lüks otelin yerləşəcəyi Voyager stansiyasının inşası 2026-cı ildə başlayacaq və 2 il ərzində başa çatacaq. 24 yaşayış modulundan ibarət stansiya 280 qonaq və 112 heyət üzvünü qəbul edə biləcək. Öz oxunda fırlanan cruise lineri süni cazibə qüvvəsinə sahib olacaq. Otel qonaqları üfüqi vəziyyətdə yatacaq, adi yeməkləri yeyə, duş qəbul edə biləcəklər. Yəni elə yer kürəsində olduğu kimi. Otelin qonaqları ləzzətli yeməklərlə qidalanacaq və məşhur sənətçilər onları əyləndirəcəklər. Aa, deməli kosmonavtlar kimi qidalanmayacaqlar. Ən əsası bir Voyager bileti alan hər kəs kosmos gəzintisi əldə edə və doğma planetinə uzaqdan baxa bilər, qayıtmaq həsrətini. Məni qaytarın öz doğma planetimə, yer kürəsinə. Maraqlıdır, qayıtmaq istəyəcəklər yoxsa? Məncə mübaliğəsiz. Əsas odur ki, təhlükəsizlik sistemləri yaxşı çalışsın və o izlədiyimiz filmlərdəki kimi olmasın. Hər halda.